Müğənnilər Niyam Salami ilə Aynur Dadaşov arasında qalmaqal yaşanıb. Buna səbəb Aynurun restoran açması olub. Zaurla günaydın verilişinə qonaq olan Niyam ad çəkmədən keçmiş dostunun ünvanına sərt sözlər deyib. Danışmaq istəmirəm, reklam olar. Hər zaman dostun yanında olmuşam. O da onu istəyir ki, mən danışım. Hər şeyimin eynisini edib, əfi ilan saxlayırmışam. Ana olmayan xanımlardan ehtiyat eləmişəm. Çünki uşaqlıqdan qızlara şeytan deyə-deyə böyüyürlər və əsl şeytan olurlar. Qız ərə gedib, ana olandan sonra qarşısında baş əymişəm. Ana söhbəti gələndə başqadır.